Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Çeçenistan rəhbəri Ramzan Kadirovun rəsmi tədbirlərdə görünməməsinin səbəbi böyrək xəstəliyinin kəskinləşməsi ola bilər. Məlumat var ki, Kadirov ölüm ayağındadır və artıq danışmır. Böyrəklərin fəaliyyəti tam dayanıb. Diyaliz kömək etmir. Ola bilsin ki, o son günlərini yaşayır. O bildirib.